Değerli sənətkarımız Cavad Rəcəbovu da salamlayaq, əziz dostlar. O da bizim də bu günləri qonaq oldu. Gəlmişik, baxın bu Astaranın Miki kəndinə. Salam əleyküm. Hoş gördük. Biz reklam çəkən müddətdə Cavad müəllim də burada bizim üçün hazırlanmış qonaqlığa nəzarət eləyir. Ağsaqqal kimi məsləhətlərin verir. İki kəndinin canavarları, əjdaha oğlanları da bizə burada sözün əsl mənasında xidmət göstərməyə çalışırlar ki, qonaqların narazı yola salmasınlar. İkidə Cavad müəllim tez-tez toyda olur, bəli. Axırıncı dəfə haçan olmuşsunuz Cavad müəllim ikidə toyda? Hə, 3-4 ay bundan qabaq. Azdır da. Siz gərək hər ay toyda olasınız ikidə. Mənim bildiyimə görə Cavad Rəcəbov Astaralıların bu bölgədə ən çox sevdiyi müğənnidir. Mən belə görmüşəm çünki. Ona görə gərək hər ay burada toyda olsun. Hə, dostlar, bu arada dəyərli sənətkarımız Cavad Rəcəbovu da təhlükəsizlik şlemi ilə təmin elədilər ki, balaca adam da görək ki, başına bir iş gələr, sonra deyərlər, mən bu qədər ömür yaşadım, gətirdiniz mənim də dağın təpəsində verdiniz arıların zənginə. Hə, müəllim? Zənginə bax, zənginə bax. Bu may balı sayılır da indi elə? Bu may balını süzmüşdür, bu cökə balı indi burada arılar yerə. Ay sağ ol, bu cökə balıdır. Bu yeşili də hələ biraz az görür. Rəngi ona elə tünddə, hə? Bu da arı girər ağzı bax. Vay dədə, Elnur kək də, kebab yandaq Elnur kək də. Mən bu yaş. Yavaş, saldı. Saldı, saldı. Arı saldı. Ayağım saldı, ayağım saldı. Sana dedi bak, sen bal yeme. Məşhur. Ne deyək ha? Cavad Rəcəbovu dostlar. Arı çaldı ayağın, yaxşı qutardı. Arı çaldı. Və gördüyünüz kimi. Sifətində yoxdur, yox, yox. Biz arının şanının yanında. Arı olmaz o, müəllim. Arıydı. Psixolojidir. Tikan batıb ayağa. Gördüm, gördüm. Orada. Arıdır. Şüb dalıyca müəllimi. Müəllim, çıx arada. Müəllim, sən çıx arada. Sənin üçün qərələdilər bunlar. Bunlar səni qərələdilər. Elnur, Elnur kək də. Mən çəkənə, dostlar, mən çəkənə, 2 saatdan mən bu kameranı müəllimə tuşlayana arı müəllimi çaldı. 40 yılda bir yar sevdim, onu da eller aldı. Şiş yandı, kebab yandı, el yandı, kürek yandı. Şiş yandı, kebab yandı, el yandı, yürek yandı. Tutuştukça tutuştu, el yandı, yürek yandı. Ay şiş yandı, kebab yandı, el yandı, yürek yandı. Bu arada Mikide. Ne vardı çalandan sonra seni böyle ben arı çalandan sonra mene böyle enerji gelip kardeş. Bəli dostlar, vəlvələdən, zəlzələdən bitər bücür arının çalmayından sonra da Cavad müəllim özünə gəldi. Arım, balım, pətəyim, gülüm, dalım, çiçəyim, bilsəm ki öləcəyim. Ay Miki balı, yenə səni bax belə yiyəcəyim. Nəhayət ki arının balını da rahatçılıqla kəsdik. Və dadına baxdıq dostlar. Siz də əgər istəyirsinizsə, bu balın dadına baxmaq istəyirsinizsə, bu balın faydalarından yararlanmaq istəyirsinizsə, yerləşdirdiyimiz nömrələrlə əlaqə saxlayın və bu bala siz də sahib olun, istifadə eləyin, yararlanın, faydalanın. Bax bu kişi, bu kişinin vasitəsilə arıçı vidadi. Əlaqə saxlayın dostlar.